Salam ey uca və əziz Azərbaycan türkləri. Siz başı dəyən əhli qolları qandallı, ayağı çarıqlı, məzlum halına salınmış bir xalqsız. Əsas olan kasıblıq və işsizlik məşəqqətlərində boğulduğunuz yap iqtidarında salamat qala bilməkdir. Rus kuklası hakimiyyətimizin caynaqlarından birlik olaraq qurtulacağıq. Buna əminəm. Yeni nəsil yetişir. Köhnələr ölkəmizin əldən getməkdə olduğunu görür. Hər gün məmur talanları, oligarx quldurluqları üzərinizə yağış kimi yağır. Bir qrup gözü doymaz, acgöz gədəgüdənin əlində qalmışsınız. Qanunları heçə sayaraq quldurluqla başınıza olmazın oyunlarını açırlar. Acgözlük bürokratiyasının son çırpıntılarıdır bu. Bunu əminliklə deyirəm. Az qalıb. Beləliklə, xalqın kanalı olan Kanal 13-də Arzu Sayadoğlu'nun təqdimatında iç mal verilişini izləyirsiniz. Gəlin görək iç malın bugünkü nişangahında kimlər və hansı olaylar var. Son vaxtlarda ölkəmizdə zigzag vari olaylar yaşanır. Yap özünü itirir, açıqlamalar üzərinə açıqlamalar verdirir. Ramiz Mehdiyevin nəvəsinin toy görüntülərini yayımladıqdan sonra xalqı aldatmaq üçün görüntü xatirinə istifalar, sonra siyasi kuklalarla Ramiz Mehdiyevi aşağılayan yap, mətbuatın boz kardinal adlandırdığı keçmiş administrasiya şefini bombardımana tutdurur. Rus gəmiləri Bakıya gələn kimi quzu olub onları nağara rəqqasə və qırmızı xalda qarşılatdırır. Belə desək, içəridə şirə, çöldə sərsiyə dönür. Məlum olur ki, insanların hüquqlarını qorumalı olan ombudsman özü insan hüquqlarını pozur. Bir toya 150-200 milli aksesuar taxıb paltar geyinir. Xalqdan qarət edilən pullarla özlərini şarımlı, dəbdəbəli və kibar göstərmə çabasındadırlar. Necə deyirdi yazıcımız Saday Şəkərli? Quldurun qatilin vətəni olmur. Mənbəyi, mənsəbi vətəri olmur. Haqq olan danışır, xətəri olmur. Cəllat başımızı kəsir, danışmır. Mövzuya davam edərsək, digər tərəfdən toya gedib əcəb etdiyini, sonra isə aldadıldığını deyən aldanmış Kəvakib, yəni Siyavuş Novruzov bir andaca xalqın etirazından sonra geri addım atmalı olur. Nə baş verir? Beləcə, keşiş qapon kimi dalına saldıqlarını güdaza verən hakimiyyət xalqın qarşısında əyilməli olur. Ötən həftə yenə açıqlanan məmur mülkləri, nəhəng milyardlıq bizneslər və xalqdan qarət edilən pullar. Elə həftə olmur ki, məmurların xalqın bircəsindən pul oğurladığı xəbərlər üzə çıxarılmasın. Ölkənin içi bir yana, ölkə çölündə Ermənistan isə Livandakı partlayışdan sonra hadisəni fürsət bilib, ermənilərin Qarabağa köçünü başladır. Digər tərəfdən, ötən həftənin əsas xəbərlərindən biri kimi ölkəmizin iki naziri qardaş ölkəmiz olan Türkiyəyə önəmli və tarixi görüşlər üçün göndərilir. Türkiyənin Cumhurbaşkanı səviyyəsində qəbul edilirlər. Ardından, Azərbaycanın xarici siyasət naziri Moskvada erməni əsilli Lavrovla görüşmə gerçəkləşdirir. Açığı yoldaş Ceyhun bəyin görüşündə deyilə bilinəcək qədər deyil. Deyilməsi gərəkən qədər Moskvaya yerində bir mesaj verilməsinin Azərbaycana siyasi təsir tarazlılığını Türkiyənin də dövriyə gətirilməsi ilə bərabərləşdirilməsinin tərəfdarıyam. Ey məmləkət əhli, Lətifə kimi ölkədə yaşayırıq. 2012-ci ilin iyununda dövlət başçısının fərmanı ilə yaradılan, bərpa edilən alternativ enerji qaynaqları üzrə Dövlət Agentliyi ötən ilin yanvarında İlham Əliyevin fərmanı ilə ləğv edilsə də, məlum olub ki, sən demə qurum öz işindədir. Qurumun ləğvindən 19 ay ötsə də, fərmana məhəl qoymadan öz fəaliyyətini davam etdirir. Rəsmi saytında gördüyü işlərlə bağlı məlumat paylaşır bərpa edilən alternativ enerji qaynaqları üzrə Dövlət Agentliyi. Adına uyğun şəkildə çalışır da alternativ və bərpa edilən. Bax, ölkə bu cür idarə edilir. Əsədov Əli, sizi xalq seçməsə də baş nazir icraçısı görəvindəsiniz. Çıxın xalqa hesabat verin, nə məsələdir, üzr istəyin, skandal bir haldır bu. Digər tərəfdən, Ermənistan hökuməti Livan ermənilərini Dağlıq Qarabağa köçürür. Başqa bir ölkənin vətəndaşlarını, Qarabağın daimi sakini olmayanları bizim torpaqlara köçürür. Öz diliylə oğurladıqlarını etiraf edən
hər yerin rüşvət və cinayət olduğunu deyən, qəddar və cinayətlər törədən hakimiyyətdən soruşuram. Niyə heç bir siyasi açıqlama, etiraz, baskı etmədiniz bu məsələlərə? Niyə bunu siyasi etirazlarla dünyanın gündəminə gətirmirsiniz? Dəyərli izləyicilər, ölkəmizi yaxından maraqlandıran bu köçürmə xəbərini sizə təqdim edirəm. Saytlardan biri Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Livana humanitar yardım daşıyan təyyarələr İrəvana geri qayıdarkən köçməyə razılıq verən erməniləri də göyərtəsində götürür. Ermənistanın baş nazirinin müavini Tigran Avinyan ilk 2 reisdə 56 nəfərin sonuncu reis zamanı isə daha 45 Livan ermənisinin paytaxt İrəvana gətirildiyini bildirib. Məsələnin planlı və dövlət siyasəti kimi həyata keçirildiyinin örnəkidir. Baş nazirin müavininin səviyyəsində verilən bu açıqlama. Xəbərə davam edərsək, Tigran Avinyan köç prosesinin davam edəcəyini və Livan ermənilərinin Ermənistan pasportu alması üçün prosedurun maksimum sadələşdirildiyini də əlavə edib. Köçürülən ermənilərin bir qismi Azərbaycanın işğal altındakı Qarabağa yerləşdiriləcək planlı şəkildə. Əslində, belə bir siyasi skandala səbəb olacaq tarixi və demoqrafiyanı saxtalaşdırmağa hesablanmış bu sinsi planla bağlı bizim iqtidardakı siyasət fiqurlarının susması təəccüblü olduğu qədər də həm də təəccüblü deyil. Niyə də təəccüblü olsun ki, əgər bir ölkənin baş mollası şeyxi öz dili ilə Mən 33 ildir şeyxin İslamam. Hələ vicdanın nə olduğunu bilmirəm. Deyirsə, bu cür insanlar bizim Allahla münasibətimiz adına baş dindar, Qafqaz üzrə şeyx təyin etdirilirsə, neft şirkətinə rəhbərlik edən şəxs Azərbaycan xalqının qazını erməni əsaslı xristiyan kilsələrinə verir və riyaziyyatdan bixəbərcəsinə 2020-yə 2020 bir muxtar Respublikanın Ali Məclisinin sədri 21-ci əsrə XX1 deyirsə, toplantıya başqa ölkədən qatılan dəstəmazalıq gəlirik deyən qonaqlara heç nə lazım deyil, özüm hər şeyi almışam reaksiyasını verib. Mən sizə qibdə edirəm deyənlərə, sən mənə heç nə edə bilməzsən cavabını verir və bir muxtar Respublikanın illərdir ən yüksək pilləsində əyləşdirilirsə, bu indiki çürük və cinayətkar hakimiyyətin iç üzünü göstərən kadrlarının intellektual yetərsizlik və tükənişinin göstəricisidir. Sizi bu cür təfəkkür sahibləri idarə edir. Ey cümlə əhali, belə bir ölkədə yaşayırsınız, ey xalq, təkcə bunlarmı? Harınlayıb öynə yeməyində 1 milyonluq ayı yeyən, meşəyə dincəlməyə getdikdə samavarı avtomobildəki dollar bağlamaları ilə qaynadan nazir övladlarının, kamazlarla pulları Gürcüstandan geri qaytarılan siyasətçilərin görməmişliyinin əsiri olmuşuz. Bilirəm, ölkə deyil, sanki dərəbəyxanadır. Birisi 1 milyona səfir göndərilir, birisi 500 min rüşvətlə deputat təyin edildiyini məmləkət məhkəmədə etiraf edir, bir başqası çaxır alverinə girişən universitet rektorluğunu icra edir və parlamentdə əyləşdirilir. Bu tip siyasi xədimləri siyasi xadim kimi xalqa sırmaqdadır yap beyni. Cəhənnəm bomboş. Bütün şeytanlar bu ölkədədir sanki. Gərdanını hakimiyyətə açdıran iqtidarın qırmızı TV-dəki qarqızı, diktənin diktoru olan qanadsız Şahin, siyasi keçəl və kösalar isə səhnədədir. Buradan səslənirəm, ey hökumət, iş ver insanlara, adamların 4 illik əmər sərf edib əziyyət çəkdiyi diplomları evdə tozlanır. Antik, qədimi əşyaya çevrilir. Sağınız yalan, solunuz cinayət. Talan, dönüb baxacaqsınız ki, səltənətiniz yalan. Rejissorlar komanda verər, dirijorlar çubuğunu qaldırar və kuklalar Ramiz Mehdiyevlə bağlı tənqid xoruna qoşular. Buna da ölkə idarəçiliyi deyər yapçılar və yapcıqlar. Ramiz Mehdiyevin yanlışı da araşdırılsın, ancaq bu hər kəsə şamil edilsin. Siyasət cənabları, əziz seyircilər, sizə deyim ki, bu saymazyana hakimiyyətin demokratiya deyil, demonstrasiya qorxusu var, yəni etirazlar. Konstitusiyada olan sərbəst toplaşmaq, nümayiş hüququ. Son vaxtların ironiyalı daha bir xəbərindən danışım sizə. İncəsənət məddahlığına girişmiş və mən imkan verməyəcəm ki, müxalifət
hakimiyyətə gəlsin, deyən Tahir İmanovlar onlara səslənib demək lazımdır ki, abalam, otur aşağı hakimiyyətə kimi gətirəcəyinə xalq özü qərar verəcək. Sən öz məddahlığının təlxəhliyini et. Siyasət keveyin deyil ki, özbə güldürəsən, Tahir bəy. Bir də ki, Anar Məmmədxanovdan layihəni necə aldığını, sahibləndiyini, izahatını ver. Qaranlıq məqamları açıqlamalara vadar etmə bizi ki, bunu açıqlayaq. Tahirlikdən uzaq İmanov. Şair qabilimizin dili ilə desək, müsibət olursunuz siz, səhv düşəndə yeriniz. Sonda bildirək ki, Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov, keçmiş Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasov və Azərbaycan Dövlət Filarmoniyasının direktoru piyanoçu Murad Adıgözəlzadə, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni, keçmiş deputat İlham Əliyevin karantin qaydalarını pozaraq övladı üçün təşkil etdiyi toy mərasimində iştirak etdiklərinə görə cərmələnməsi və kameralar önündə boynu bükük şəkildə xalqa təqdim edilməsi az da olsa müsbət ümidlər vəd edir. Bizim bu şəxslərlə heç bir qərəbizimiz, problemimiz yoxdur. Qanun tətbiq edilirsə, dediyim odur ki, öncə başdan başlamalı və kasıb küsuba deyil, hər kəsə aid edilməlidir. Xalqa qarşı törədilən bütün cinayətlər araşdırılmalıdır. Dediyimiz odur. O zaman dua və alqış qazana bilərsiniz. Siyasi, əhla, sız, həzrətlər. Dəyərli izləyicilər, İçmal verilişi tamamlandı. Studiyada Arzu Sayadoğlu idi. Növbəti buraxılışda görüşənə dək. Bilirəm, çətindir, amma çalışın, salamat qalın. Qala bildiyiniz qədər. Hələlik.